67-ci ilin əvvəllərində Azərbaycanlılar bir qom deyil, bir millətdir bəhsini ortaya atan Profesor Muhammed Təqi Zeytabi 1302-ci ildə Şəbistər şəhərində dünyaya göz açıb, Şəbistər və sonra Təbrizdə təhsilə davam etdi. Azərbaycan Demokrat Firqəsinin açdığı Azərbaycan Universitetində Ədəbiyyat Fakültəsində ali təhsilə başladı. Milli hökumət yıxılandan sonra Şuraviyə köçməyə məcbur qalıb, orada həbs və sürgün edildi. Profesor Zeytabi 30 dildən çox şeir, hikayə və dilimizin qrameri haqqında kitab yazıb. İran türklərinin əski tarixini yazmaqla, türklərin, özəlliklə İranda yaşayan türklərin dil və tarixi haqqında yeni bir iz bıraxdı. 1377-ci ilin dey ayın birinci günü, şübhəli bir durumda, məzlum bir millətin eşqi ilə çırpınan və vətən sevdasında yanan bir ürək dayandı və doğulduğu yerdə toprağa verildi. Azərbaycan tarixi öz şanlı səhifələrində onun adını qızıl qələmlə yazıb və türk dünyası ona fəxr edib və edəcəkdir. Salamlar, hər vaxtınız xeyr. Döktür Lətif Həsəninin əsərləri Qandalanmış Qarç Çayı adlı kitabda milli mədəni fəallar tərəfindən toplanıb interneti yayınlandı. Güney Azərbaycanın milli mədəni fəali Döktür Lətif Həsəninin yazıları, şeirləri, müsahibələri, danışıqları, savunmaları və bildirilərini içərən Qandalanmış Qarç Çayı adlı kitabı milli mədəni fəallar tərəfindən toplanıb interneti kitab şəklində yayınlandı. Xatırlatmalıyıq ki, Döktür Lətif Həsəni mədəni fəaliyyətləri üçün İran rejimi tərəfindən tutuqlanıb 8 il həbsə məhkum edilib və indi Kərəz zindanındadır. Güney Azərbaycanın milli mədəni fəali Muhammed Təmədun Seşənbə günü tutuqlanıb Urmiya zindanına göndərildi. Güney Azərbaycanın milli mədəni fəali Muhammed Təmədun 1393 ilin Ordubehşt ayında uluslararası karata oyununda Urmiyanın Qədir salonunda Quzey Azərbaycan Cumhuriyyəti bayrağı ilə fotoğraf çəkdirmək üçün İttilaat və Əmniyyət gücləri tərəfindən tutuqlanıb İntizamı güclərin İttilaat mərkəzinə və sonra Urmiya məhkəməsinə göndərilmişdi. Azər ayın 25-ci günü Urmiyanın İnqilab məhkəməsinin 1-ci şöbəsində başqa tutuqlanmış olan fəallarla birlikdə 6 ay həbsə məhkum edilmişdi. Bu hökm təcili nəzər məhkəməsində bir aya çevrilibdir. Bu fəal Seşənbə günü tutuqlanıb Urmiyanın mərkəzi zindanına göndərildi. Urmiya şəhərinin şəhərdarı işçisi neçə ay aylığının verilmədiyinə etiraz olaraq bir yazılı plakardla Urmiyanın şəhərdarı binası qarşısında durdu. Urmiya şəhərinin şəhərdarı işçisi Pəncşənbə Azər ayın 30-cu günü Urmiya şəhərinin İnqilab meydanında şəhərdarı binası qarşısında aylığının neçə ay verilmədiyinə bu üzdən ailəsinin ac qalıb, uşaqlarının oxul açılışında əski paltarları geyib oxula getmələrini, ev kirasının neçə ay verilmədiyi və bu üzdən evdən atılacağını, gəlirinin olmadığından borc alıb ancaq ödəyəmədiyini bu üzdən zindana gedəcəyi və bir çox sorunlarını anlattı. Xatırlatmalıyıq ki, diktator və ədalətsiz İran rejimində yoxsul və varlı arasında olan fasilə gündən günə artır. Çalışanlar yoxsulluğa məhkum olub, sorumlulara pul dağıtılır. Rejim ideolojilərinə sahib olan və onu dəstəkləyən insanlar o cümlədən sipahipasdaran güclərinin hər il büdcələri artır. Məclis nəmayəndələrinin 70% büdcələri artdı. Eyni zamanda Xumeyninin qondarma və yalan əsərlərini yaymaq üçün 1397 ilində 71 milyard tümən büdcə nəzərdə alınıbdır. 1397 ilinə Zəncan ustanının büdcəsi keçən illərlə müqayisədə %35 azaldı. Zəncan ustanının əski nəmayəndəsi olan Mohsen Əli Mərdani bu ustana qərar verilən büdcə haqda danışıb, 1397 ilinə ruhani devlətinin ixtisas verdiyi büdcəni haqsız və ədalətsiz bilib artırdı, cəmiyyət tedadı və yoxsulluqlara baxaraq Zəncan ustanına 1397 ilində nəzərdə alınan büdcə çox üzücüdür. Bilməniz gərəkir, keçən il Zəncan ustanı üçün 262 milyard 337 milyon tümən büdcə təsvib edilmişdi. Ancaq bu il üçün bu ustana 172 milyard 600 milyon tümən büdcə nəzərdə alınıbdır. Bu rəqəmlərə əsasən 1396 illə müqayisədə 1397 ilində Zəncan ustanının büdcəsi %35-dən daha da çox azalacaqdır. Xatırlatmalıyıq ki, İran rejimi şonisti siyasətlərindən asılı olaraq Güney Azərbaycan türk ustanlarını ən az büdcə və ən çox vergiyə məhkum edib və ilbəil bu şonisti siyasətləri artır. Türkiyənin Kayseri şəhərində Batıdan Doğuya adlı oturum Erciyes Universitetində keçirildi.
Təbriz Araşdırmalar İnstitutu saytının yazdığına görə, çarşənbə, Azər ayın 29-cu günü Mədəniyyət Qələləri Əncüməni, Nizam və Ədalət Əncüməni tərəfindən Batıdan Doğuya adlı oturum Ərciyis Universitetində keçirildi. Bu oturumda Türkiyənin xarici ilişkilərində günün siyasi qonuları çeşitli cəhətlərdən tartışıldı. Oturumda Mədəniyyət Qələləri Əncüməni müdürü Əli Dursun, Ərciyis Universitetinin ulumi siyasi ustadı Profesör Döktür Həqqi Böyük, İstanbul Mədəniyyət Universitetinin ulumi siyasi fakültəsi başkanı və eyni zamanda Türkiyənin əski elçisi Döktür Əhməd Kavas, Türkiyə-Afrika ilişkiləri və Afrikanın önəmini Türkiyənin xarici siyasətlərində araşdırıb bu haqda çıxış etdilər. Güney Azərbaycandan Döktürə öyrəncisi olan Təbriz Araşdırmalar İnstitutu uzmanı Babət Şahid dəvət edilmişdi. Babət Şahid Türkiyə və İranın ilişkilərinin tarixsel seyri və etkiləyici parametrləri haqda çıxış etdi. Bu oturumda Ərciyis Universitetinin ulumi siyasi ustadları olan Döktür Elif Şimşək və Döktür Muhammed Ucal da çıxış etdilər. Fransəvilər tərəfindən çöp və aşğal yandıran Niruqa Təbrizdə qurulacaqdır. Təbriz şəhərinin atıqları sazmanının müdürü Əli Rıza Əsxəri Xəbərnigarana Cavan adlı xəbər ajansı ilə danışmasında Fransəvilər tərəfindən çöp və atıqları yandıran Niruqahın Təbrizdə qurulacağından xəbər verdi. Niruqahda çöp və aşğalların yandırılmasından yaranan kül asfalt üretimində kullanılıb, eyni zamanda Təbrizin çevrə sorunlarının biri çözülə bilər. Bilməniz gərəkir, hər gün Təbriz şəhərində 800 tona yaxın çöp və aşğal meydana gəlir. Ancaq bu qədər çöp-çöpün çox az miqdarı topraq altında quylana bilir və çox bölümü Təbrizin çevrəsində çevrə və mühiti zis sorunları yaratır. Amerika və Ərəbistan Husilərə göndərilən muşəklər haqda İranın sorğulanmasını istədilər. Əl-Ərəbiyyə xəbər ajansının güzarışinə görə Pənşənbə günü Suudi Padişahı Məlik Səlman İbni Əbdüləziz Ali Suud və Amerika Cumhurbaşqanı Donald Trump Husilərə göndərilən muşəklər haqda telefonu danışıb İranın sorğulanmasını istədilər. Suudi Padişahının rəsmi xəbər ajansı VAS və Amerikanın Ağ Evi söz konusu telefon təmasını doğrulayıb artırdılar. İki ölkə lideri eyni zamanda Əmniyyət Şurası qətnamələrinin icrasının zimanətini istəyiblər. Ağ Ev bir bildiri ilə elan edibdir. Sipahi pasdaran himayəti ilə Husilər tərəfindən Əl-Yəmamə kaxına atılan muşəkdən sonra Donald Trump Ərəbistan padişahına dəstək mesajı veribdir. Xatırlatmalıyıq ki, səşənbə günü Yəməndə fəaliyyət edən terror örgütü Husilər yenə Ərəbistanın başkənti Riyaza muşəklə saldırdılar. Ancaq bu muşəklər havada Ərəbistan tərəfindən etkisiz halə gəlibdir. Husilərin fuzələri üstündə İranın Şahid Bagheri sənəti holdinglərinin yazısı var. Ancaq bütün bunlara rağmen İran sorumluları bu iddiaları rədd edirlər. Əhvazın Həftəpədə olan Neyşəkər Çeşto sənəti işçilərinin aylıqları neçə aydır ki verilməyibdir. Eyni zamanda bu şirkətin saytında işə alınma formlarda soyçu siyasətlər içərən qovmiyyətin nədir kimi sorular gözə çarpır. Bir sonraki gündəm xəbər edək, sağ və səlamət qalın.